Salamlayıram hər birinizi. Bu dərsimizdə oksigen və karbon qazının daşınmasından danışılacam. Qan dövranı ilə əlaqəli şəkildə. Gələn dərsimizdə də e, bu mövzu ilə bağlı məsələ həllərinin izahını verəcəm. İlk öncə gəlin oksigenin e, daşınmasından danışaq, daha sonra isə karbon qazının daşınmasından danışaq. Oksigen ağciyərlərdən toxumalara necə keçir? Karbon qazı isə toxumalardan ağciyərlərə necə qayıdıb orqanizmimizdən necə xarici olunur? İlk öncə oksigendən başlayaq. Oksigen daşınması burada da qeyd etdiyim kimi iki sulla baş verir. E, aldığımız məsələn e, qana keçən Oksigenin təxminən 2 faizi plasmada həll olmuş şəkildə daşınır. Qalan 98 faiz isə hemoqlobinlə bağlanaraq daşınır. 2 faizi, yəni çox az miqdarı plasmada həll olmuş şəkildədir daşınması. Daha çox miqdarı, yəni 98 faizi hemoqlobina bağlanaraq daşınır. Gəlin hemoqlobin nədir bir yadımıza salaq. Gördüyümüz kimi qazın aldığımız oksigen qazının təxminən çox az miqdarı 2 faizi plazmada həll olmuş şəkildə daşına bilər. Qalan 98 faizi isə, yəni çox bir miqdarı e, o formada daşına bilmədiyi üçün onu daşımaq üçün başqa bir e, üsula vasitəyə ehtiyac var qanda. Bu da hemoqlobin e, pigmentidir. Hemoqlobin pigmenti globin zülalından və də dəmir ionundan ibarət bir pigmentdir və qana qırmızılıq verir. Qana qırmızılıq rəng verən hemoqlobin pigmentinin olması insan və bir çox onurğalılarda e, eynidir, yəni hemoqlobinin olması ortaq dıxordalı heyvanlarda, insan da daxil olmaqla. Amma digər canlılarda qanın müxtəlif rəngdə olduğunu bilirik. Məsələn, maluskalarda hemosiyanın adlanan bir maddə var ki, pigment var ki, o dəmir əvəzinə mis e, saxlayır özündə. Ona görə də maluskaların qanının rəngi mavidir, göy rəngdədir. İndi oksigenin e, aldığımız, yəni qana keçən oksigenin hansı yollarla, hansı formada e, orqanlara qədər daşındığına nəzər salaq. Bildiyimiz kimi, tənəffüs orqanlarımızda qazların mübadiləsi alveollar deyilən e, bronxların, e, bronxiyaların daha doğrusu, çıxıntılar şəhrində olan hissələrdə, ordakı kapilyarlarda baş verir bu proses. E, nəfəs aldığımız havadakı oksigen difuziya vasitəsi ilə, difuziya prosesi ilə alveol kapilyarlarına keçir. Burada da gördüyümüz kimi, bunlar alveollardır nədir? Kapilyarları görürsüz. Deməli, alveolun içərisinə hava daxil oldu. Hava daxil olarkən oksigen alveolun kapilyarlarına keçir. Kapilyarlarına keçir və qanda daşınır orqanlara. Amma orqanlara daşınmamışdan öncə ürəyə daxil olur. Kapilyarlara keçdiyi zaman qanın tərkibində olan bayaq da qeyd etdiyimiz kimi hemoglobin valide daşın qaz daşınmasında iştirak edirdi. Oksigen qan kapilyarlarına keçəndə eritrositlərin içərisindəki hemoqlobinlə birləşərək oksihemoqlobin adlanan belə bir birləşmə əmələ gətirir. Oksihemoqlobin, yəni oksigenlə hemoqlobinin birləşməsindən qan kapilyarlarında, yəni ağciyərlərin kapilyarlarında oksihemoqlobin adlanan birləşmə əmələ gəldiyini dedik. Gəlin görək, burada ağciyərlərdə həmin o e, Oksihemoglobin kapillarlardan hara gedir? E, ağ cəyərlərimizi burada görürük qan dövranında. Ağ cəyərlərdə oksigenlə zənginləşən qan ilk öncə ürəyin gördüyümüz kimi sol qulaqçığına gətirilir. Qan sol qulaqçığa gələndən sonra ürəyin mədəciyinə keçir və mədəcikdən böyük qan dövranına vurulur, yəni aorta damarı ilə böyük qan dövranına vurulur. Bu zaman ə orqanlara, toxumalara oksigen daşınmış olur. Gördüyünüz kimi burada türbəcə orqanları görürsüz. Burada da yuxarıya doğru gedən isə baş beyinə gedən damarlardır. Həmin hissələrdə oksigen hemo bayaqçı kimi dediyimiz kimi hemoglobinlə birləşmiş olan oksigen toxumalara keçərkən burada Bilirik ki, toxumalarda oksigen miqdarı oksigen gələnə qədər azdır. Karbon qazı isə çoxdur. Oksigen hemoqlobinlə birləşərək e, o, toxumalara gəldiyi zaman toxumalarda, toxuma hüceyrələrində, yəni bu orqanların toxumalarındakı hüceyrələrdə oksigenin miqdarı azdır. Hələ oksigen çünki gəlməyib. Amma karbon qazının miqdarı çoxdur. Karbon qazının miqdarı necədir? Toxumalarda çoxdur. Niyə görə çoxdur? Çünki hüceyrə tənəffüsü baş verir bu həmin hüceyrlərdə və bildiyimiz kimi karbon qazı əmələ gəlib. Burda karbon qazının miqdarının çoxluğu pH-ın dəyərini aşağı salır. Yəni karbon qazı əgər çoxdursa, pH mütləq azalmış olacaq. pH-ın azlığı oksigeni hemoqlobindən ayırır. Yəni pH harda aşağıdsa, hemoqlobin oksigeni orada buraxır. Və həmin buraxılan oksigen toxuma mayesinə, oradan da hüceyrələrə keçir. Deməli qanda oksihemoqlobin dediyimiz birləşmə karbon qazının çoxluğundan özündəki oksigeni nə edir? Ayırır və oksigen əvvəlcə toxuma mayesine, oradan da toxumadakı hüceyrələrə keçmiş olur. Dəniz səviyyəsindən yüksəkliklərə çıxdıqca oksigen miqdarı azaldığı üçün hemoqlobinin tutacağı oksigenin miqdarı düşdüyü üçün orqanizm ıı, özü üçün gərəkli olan oksigeni təmin edə bilmir. Buna görə də qanda bir müddət sonra eritrositlərin sayı artmağa başlayır. İndi gəlin karbon qazının daşınmasına baxaq. Karbon qazının daşınması oksigenin daşınmasından fərqli olaraq 3 formada aparılır. Baş verir. Qana keçən karbon qazının 7 faizi plasmada həll olmuş şəkildə, 23 faizi eritrositlərdə hemoglobinə bağlanaraq 70 faizi isə hidrokarbonat ionları şəklində daşınır. İndi gəlin bunlara baxaq. Dediq ki, e, o toxuma və orqanlarda bayaq da qeyd etdik ki, hüceyrə tənəffüsü zamanı çoxlu miqdarda karbon qazu əmələ gəlmişdi. Karbon qazının e, bir miqdarı, yəni 7 faizi, baxın burada gördüyümüz plazmanın özünün içərisində həll olmuş şəkildə gəlir e, alveollara. E, 23 faizi eritrositlərin içərisində gətirilir eritrositlərin içərisində bildik ki, hemoqlobinə bağlanır. 70% isə hidrokarbonat şəklində daşınır. Və nəticədə orqan və toxumalardan ağciyər kapilyarlarına, yəni alveol kapilyarlarına karbon qazı gətirilir və nəfəs verdiyimiz hava ilə birlikdə xarici olunur. Gəlin bu prosesə daha dərindən baxaq burada. Ə, e, yenə də başdan başlayaq, oksigenin daşınmasından başlayaq. Burada şəkildə alveolları görürük, baxın bu alveoldur. Bu da bu hissə isə alveolun üzərində olan kapilyar hissəsidir. E, nəfəs aldığımız zaman oksigen daxil olmuşdu bildikcə. Oksigen necə daşınmışdı? 2 faizi plasmada həll olaraq, 98 faizi isə hemoqlobinlə birləşərək daşınırdı, oksihemoglobin şəklində və kapilyarlardan ağciyər kapilyarlarından oksihemoglobin və sərbəst deyək ki plazmada həll olmuş şəkildə oksigen daşınır orqan və toxumalara. Qan dövranında bunu necə deyirdik? Deyirdik ki, ağ tiyərlərdən oksigen çıxarıldı və gətirildi birinci ürəyə, ürəyin hansı hissəsinə? Sol qulaqçığına. Oradan sol mədəciyinə və böyük qan dövranı ilə orqan və toxumalara aorta damarı ilə göndərildi. Və orqan toxumalarda indi nə baş verəcək? Ona baxaq. Orqan və toxumalarda Yəni orqanın hər hansı bir orqana gələn oksigenli qan var, təmiz qan var. Burada e, gördüyünüz bax bunlar Burda gördüklərimiz hər hansı bir orqanın hüceyrələridir. Baxın bunlar, hər hansı bir orqanın hüceyrələridir. Bura oksigen gəlir. Nə üçün gəlir? Oksigen hüceyrələrə müxtəlif reaksiyalar üçün oksigen lazım olduğu üçün, yəni böyük molekullu maddələrin parçalanması üçün hüceyrələrə oksigen gətirilməlidir. Deməli oksigen gəlir toxuma və orqanların hüceyrələrinə, amma birbaşa hüceyrəyə keçmir. Çünki orqanın kapilyarları, yəni bu damar həmin orqanın tutaqcı damarıdır. O damardan oksigen hüceyrəyə keçmək üçün birinci toxumanın mayesinə keçir. Ordan sonra keçir hüceyrələrə. Oksigenin daşınmasında ə, o qədər çətin bir şey yoxdur. Yəni daha asan yadda qalır. Karbon qazının daşınması amma biraz daha qarışıq reaksiyalar əsasında baş verir. Ona da bir də baxaq, gəlin buları silək. Demək, oksigen gəldi o toxumalara. Bayaq da qeyd etmişdim ki, e, oksihemoglobin özündən oksigeni necə ayırmışdı? Karbon qazının miqdarı o həmin hüceyrələrdə, həmin toxumalarda çox olduğu üçün pH aşağı düşdüyü üçün e, oksihemoglobin özündən oksigenini necəmişdi? Ayırmışdı. Bəs e, hüceyrələrdə yaranan karbon qazı necə xaric olunmuşdur? prosesə də gəlin baxaq. Hüceyrələrdə hüceyrənin həyat fəaliyyəti, yəni hüceyrə tənəffüsü zamanı karbon qazı yaranır. Karbon qazı yenə həmin orqanın kapilyarlarına keçməmişdən qabaq toxuma mayesinə keçir. Toxuma mayesinə keçərək oradan orqanın kapilyarlarına keçir. Amma bu zaman e, kapilyarlarda karbon qazı 3 formada da daşınır. Birincisi bayaq da qeyd etdiyimiz kimi 7 faizi plasmada, 23 faizi hemoqlobinlə birləşərək ən çox 70 faizi isə hidrokarbonat ionları şəklində daşınır hüceyrələrdə yaranan karbon qazı toxuma mayesinə keçir, toxuma mayesindən isə qanın plasmasına, yəni kapilyalardakı plasmaya keçir. Bu hansı kapilyar idi? Burada gördüyümüz kapilyar. Bu kapilyar hər hansı bir orqanın özünün kapilyarıdır. Ağciyər kapilyarı deyil, ağciyər kapilyarı burdakı idi. Bu isə orqanlardakı kapilyarlardır. Bu kapilyarlarda bir qism karbon qazu sərbəst plazmada həll olaraq gedir. Ağciyərlərə bir qismi, yəni 23 faizi hemoglobinlə birləşərək gedir və yerdə qalan 70 faizi isə hidrokarbonat şəklində keçir ə gedir. Bunu bu hidrokarbonat şərhində getməyi e, necə hansı formada baş verir? Gəlin ona baxaq. Deməli, karbon qazı, e, karbon qazının hansı ki, hidrokarbonat şərhində gedəcək olanı gəlir etrostin içərisinə. Etrostin içərisində karbon qazı su ilə birləşir və karbonat turşusu əmələ gətirir. Amma karbonat turşusu parçalanır hidrogen ionuna bir də hidrokarbonat ionuna. Niyə e, parçalanır? Niyə görə e, karbon qazı şəklində getmir? Niyə su ilə birləşib turşu əmələ gətirir, sonra bir də parçalanır. Bunun səbəbi var. Çünki e, karbon qazının hamısı burada kapilyalarda sərbəst şəkildə getmiş olsaydı, onda e, kapilyaların plasmasında, yəni qanın plasmasında e, karbon qazının miqdarı artmış olardı. Karbon qazının miqdarı artanda da bilirik ki, pH-ın dəyəri düşür. İnsanın qanında da pH-ın müəyyən bir dəyəri olmalıdır. E, Hemostazi qorunsun, saxlansın deyə. O da 7.4-dür, bilirsiniz. Bu dəyər düşməsindiyə e, hamsı karbon qaz şəklində daşına bilmir. Ona görə də karbonat turusuna çevrilir, sonra isə hidrogen və hidrokarbonat ionları əmələ gəlir. Hidrokarbonat ionları şəklində daşınır. Və hidrokarbonat şəklində e, daşılan plazmada gedir. E, amma axı burada hidrogen də əmələ gəlmişdi. Hidrogen isə keçici bir müddətə eritrositin çərisinə ki, hemoqlubinlə birləşir və bu formada gəlirlər hara? aq diyerin kapilyarlarına aq diyer kapilyarlarına gələn zaman burada bir hissə e, sərbəst gələn hidrokarbonatla e, hemoqlobinə birləşən hidrogen yenidən birləşərək karbonat turusunu əmələ gətirirlər. Karbonat turusu yenə karbon qazına və suya parçalanır və biz tənəffüs verdiyimiz hava ilə karbon qazını və qismən də su buxarını orqanizmimizdən atırıq bayraq çölə. Və beləliklə e, orqanizm artıq olan karbon qazından azad olunmuş olur. İndi gəlin udulan ə, havanın həcm tərkibinə baxaq, bir də buraxılan havanın həcm tərkibinə baxaq. Bunlara niyə baxırıq? Niyə azbəririk? Çünki məsələ həllərində lazım olur bizə. Deməli biz udulan havanın tərkibində Udulan havanın tərkibində baxın 21% nə görürük? Oksigen görürük. Buraxılan havanın tərkibində isə 16% oksigen görürük. Deməli, qan kapillarlarına nə qədər oksigen keçmiş olur? 5% oksigen keçmiş olur. Deməli, 5% oksigen keçmiş olur. Kub santimetrlə də götürüləndə nəfəs aldığımız havada 105 kub santimetr oksigen var. Nəfəs verdiyimiz havanın içərisində isə 80 kub santimetr oksigen var. Və biz 105-dən 80-i çıxmış olsaq, onda qan kapilyarlarından neçə kub santimetr oksigen keçmiş olar? Təbii ki, 25 kub santimetr oksigen keçmiş olacaq. Yəni bu bizə məsələlərdə lazım olan məlumatdır. Deyirik ki, biz karbon qazı necə? Karbon qazının aldığımız havanın tərkibində 0.3%dir, verdiyimiz havanın tərkibində isə 4%dir. E, Miqdarla götürdükdə isə karbon qazının 0.15 kubsantimetr aldığımız havanın tərkibindəki karbon qazıdır. E, verdiyimiz havada isə 20 kub santimetr karbon qazı olur. Yəni məsələ həllərində biz bilməliyik ki, 20 kub santimetr verdiyimiz havanın tərkibindəki karbon qazıdır. 25 kub santimetr isə biz alarkən havana qanımıza keçən oksigenin miqdarıdır. E, azot və təsirsiz qazların isə gördüyümüz kimi miqdarı dəyişmir, olduğu kimi qalır. Deməli konkret olaraq e, biz bildik ki hər dəfə insan nəfəs alanda alveollardan kapillarlar vasitəsilə qana 25 kub santimetr oksigen keçir və əksinə, əks istiqamətdə isə 20 kub santimetr karbon qazı xaric olunur. Bundan məsələ həllərində istifadə edəcəyik. Və bir dəqiqədə də biz təxminən 16 tənəffüs hərəkəti edirik. Ümumiyyətlə qazlar mübadiləsi zamanı insanın ağciyər alveyollarında atmosfer havasının qaz tərkibi necə dəyişir, bunu da yadımıza salaq. Deməli biz oksigeni aldığımız zaman atmosfer havasındakı ıı, Oksigen miqdarı nə olacaq? Qana keçdiyinə görə azalmağa başlayacaq. Nəfəs verdiyimiz zaman isə qana karbon qazı qanddan verildiyinə görə atmosfer havasında karbon qazının miqdarı artacaq. Azotun miqdarı dəyişməz qalacaq, bildiyimiz kimi. Təsirsiz qazların miqdarı dəyişməz qalacaq. Bir də su buxarı bəzən soruşulur. Məsələn, havada olan su buxarının miqdarı artacaq, çünki bayaq da gördüyümüz kimi tənəffüs zamanı karbon qazı ilə birlikdə orqanizmdən su buxarı da xaric olunurdu. Gələn dərsimizdə bu mövzudakı məsələ həllərinin izahını verəcəm.